Salam değerli izləyicilərim. Mən Rəngsaz Eşən Usta yenə sizinləyəm. Bu günləri mən gördüyünüz kimi Hyundai Elantra markalı avtomobilinin çəkilişini eləyəcəm və belə deyək, burada maşın bez kraskadır. Həqiqətən maşın bez kraskadır. Ümumiyyətlə maşın kraskalanmayıb. Birinci qəzasıdır maşının. Yəni yüngül qabaqdan toxunub və belə deyək, qabağı sıxıldığından krılalar əzilmişdi və buralar da əyilmişdi. Burada uca qapını açanda istər-istəməz krılalar içinə getdiyinə görə buralar əzilmişdi və belə deyək, Əziz Usta sağ olsun bunu ideal bir vəziyyətə gətirib mənim üçün. Yəni az qala mən bura belə deyək, şpaklyovka heç vurmayım, elə gruntla yəni doldursam da bəs edir. Yəni elə bir vəziyyətdədir. Deməli, burada kraskalanası detal qabaq qapıdan yarıya qədər kraskalanacaq. Lakı axıra qədər atacağım, qapının axırına qədər və belə deyək, opşik gələcək. Krıla, kapot, bufer. Bu tərəfdə də krıla dəyişilib və burada da əzilmə olduğuna görə Əziz Usta buranı işləyib. Burada ideal bir vəziyyətə gəlib. Əlbəttə ki, şukurkalayıb, yəni lagun da vurmayıb gördüyünüz kimi. Yəni detala vəbşə ümumiyyətlə lagun da vurmaq olmaz. Ancaq yalnız və yalnız şukurka ilə belə deyək, düzəldib. Belə bir şəkildədir. İnşallah bunu mən də başlayacağım şpaklyovka vurmağa. Əla bir vəziyyətdədir. Adam heç işləmir şpaklyovka vursa, sadəcə olaraq vurduğumu yəqin ki, yonub tökəcəm. Çünki burada detal düppədüzdür. Detalda yəni qüsuru yoxdur. Və qabaqdan da gələcək krıla, qapı, arxa qapı, arxa krıla yəqin ki, indi ola bilər ki, baxacam vəziyyətə ola bilər yuxarıya qədər lakladım, ola bilər yarıya qədər kraskaladım. Bunu iş prosesi göstərəcək və arxa bamperdir. Arxa bamperdə bu hissəyə qədər rənglənəcək dəyərli izləyicilər. Belə, inşallah bunu etap-etap çəkib sizə ətraflı olaraq göstərəcəm. Dəyərli izləyicilərim, maşını hazırlamışam. Gördüyünüz kimi şpaklyovka, qurumlama işləri hamısı tamamlanıb və belə deyək, bu hissələr kraskalanacaq. Lak perixod gedəcək və buradan da bütün kraskalanacaq. Stoykalara perixod və burada da kapot kraskalanacaq. Gələcək qapının yarısına qədər çalışacağım bu hissəni vurum, bu tərəfi keçməyim. Çünki burada xırda qüsur olduğuna görə məcburiyyət qarşısında bunu da düzəltməliydim. Burada da kraska və lak bütöv gedəcək. Əlbəttə ki, podnoşkanı mən gördüyünüz kimi balaca bir yerim qalır. Ora perixod atacağım podnoşkada və podnoşkada kraskalanacaq. Bamperlər hər ikisi hazırdır. İnşallah bunu tam qutarandan sonra belə deyək, ətraflı olaraq bir də çəkib sizə göstərəcəm dəyərli izləyicilərim. Dəyərli izləyicilər, maşını mən kraskalamışam. Bu saat sizə göstərmək istəyirəm. Deməli, burada kraskanı dediyim kimi yəni bu hissəyə qədər gətirmişəm və belə deyək, bu tərəfə keçid eləməmişəm. Sadəcə olaraq kraska bu hissəyə qədər və burada az bir miqdarda yəni mən bu hissəyə qədər gətirmişəm. Yəni qüsur olduğuna görə. Amma çox riskli kraskadır. Düz çıxmasa belə yəni ki, seçim ola bilər. Mən perixodların yerini itirmişəm. Və yüngül maşını polirovka etmişəm. Çox dərinə getməmək şərti ilə, çünki qış ayıdır deyə, ona görə də yüngül edirəm ki, yəni bir müddətdən sonra onsuz da yenə maşın polirovka istəyir, yəni təzə kraskalanan maşın yenə polirovka istəyir və belə deyək, xırdakı axıntılar ki var idi, mən onları götürmüşəm. Xırda axıntılar var idi, götürmüşəm onları. Kraska qabaq belə deyək, qapıdan, bu hissədən kapot, bamper, krıla, qabaq qapı, arxa qapı və arxa krılanın ətəyini kraskalayıb bamperə kesid eləmişəm. Bamperi də kesid eləyib yarıya qədər o tərəfdə, yəni bu hissəyə qədər yəni gətirmişəm. Yəni bura keçməmişəm ki, yəni orada detallar bir-biri ilə seçilməsin. Belə, burada da yəni seçim yoxdur. Sadəcə olaraq mən buranı lakla tamamlamışam. Belə dəyərli izləyicilər, maşını gördüyünüz kimi
kraskalanıb və belə deyək, hal-hazırda, yəni avtomobil sahibini, yəni gözləyirəm, gələcək avtomobil sahibinə təhvil verəcəm dəyərli izləyicilər. Benson Patpres yəni burada qoyuldu. Belə dəyərli izləyicilər, təşəkkür edirəm məni izlədiyinizə görə. Like qoymağı və abunə olmağı qətiyyən unutmayın dəyərli izləyicilərim.